Zaqafqaziyandan qədim məscidlərindən biri olan Şamaxı Cümə məscidi 743-cü ildə inşa olunaraq müsəlmanların istifadəsinə verilib. Bir çox tarixi hadisələrə şahidlik edən məscid təmirə ehtiyac olduğundan ölkə prezidentinin Şamaxıya səfərindən sonra bərpası üçün sərəncam imzalanır və bu sərəncama uyğun şəkildə işlərə start verilir. Məsciddə aparılan təmir və bərpa işləri zamanı əsas diqqət abidədə olan tarixi izlərin qorunub saxlanılmasıdır. Məhz biz məscidin içərisindəyik, gördüyünüz kimi tarixi daşlar olduğu kimi saxlanılıb, bu da tariximizə verilən önəmdən irəli gəlir. Yenidən qurma və bərpadan sonra məscidin ərazisi böyüdülüb, yeni konfrans salı inşa olunub. Uzunluğu 37 metr olan iki minarə ucaldılıb. Onu da qeyd edək ki, məsciddə təmirdən sonra ümumilikdə 3000-ə yaxın müsəlman bir yerdə namaz qıla biləcək. Hörmətli Prezidentimizin ehtiyat fondundan, dövlət ehtiyat fondundan ayrılmış bir məbləqlə gözəl bir şəkildə tikilir. Böyük məsciddir. Məsciddə təxminən inşallah tələ hazır olandan sonra may aylarında nəzərə tutulur ki, məscidimiz tam hazır olsun, müsəlmanların, Şamaxının, xalqın öhdəsinə verilsin inşallah. Təxminən 2500-3000 nəfərlik burada sərbəst, gözəl şəkildə namaz qıla biləcəklər, ibadətlərini yerinə yetirə biləcəklər inşallah. Gördüyünüz kimi məscidin həyatında inşallah arxa tərəfdə 300 nəfərlik konfrans zalı, kitabxana, abdəsxanalar, qalereya və başqa-başqa burada inşallah tələ geniş bir şəkildə bayaq dediyimiz kimi respublikamızda inşallah tələ 3-4 dənə böyük məsciddən və bütün şəraiti, imkanı olan məscidlərdən biri olacaqdır. Yaxın vaxtlarda onda Allah tələ inşallah bizlərə nəsib qismət eləyəcək ki, 2013-cü il may aylarında nəzərdə tutulur ki, bu məscidimiz görkəmli, möhtəşəm məscidimiz dindarlarımızın, xalqımızın, müsəlmanlarımızın öhdəsinə veriləcəkdir inşallah. Şamaxı Cümə məscidi 743-cü ildə Xəlifə Xalid İbn Vəliyyədin dövründə onun qardaşı Müslüm İbn Vəliyyədin Azərbaycana təşrif gətirməsi şərəfinə inşa olunub. 1859-cu ildə Şamaxıda baş vermiş dəhşətli zəlzələ nəticəsində Cümə məscidi dağılmış və yenidən bərpa olunmuşdur. 1902-ci ildə də yenidən Şamaxıda dəhşətli zəlzələ baş vermiş və Cümə məscidində böyük ziyan dəymişdir. Azərbaycanın ilk ali təhsilli memarı əslən Şamaxıdan olan Zivər bəy Əhmədbəyovun Polşalı mühəndis Yosif Ploşkonun layihəsi əsasında Cümə məscidi bir tarixi abidə kimi, bir dini abidə kimi yenidən təmir bərpa olunmuşdur. Əvvəllər istilik sistemi yox idi. İşığı çox zəif idi. İndi isə bütün o konstruksiyalar, istilik sistemi, ondan genişliyi, ibadət üçün, ibadət əhli üçün xüsusi şəraitləri yerli yerindədir. Namaz üçün, dəstəmaz üçün, hər bir şey yerli yerindədir. Razısınız mı bundan? Çox razıyıq. Biz hörmətli prezidentimizə dəfələrlə minnətdarlıq eləyirik. Ona görə ki, Şamaxı əhalisinə böyük qayğı göstərib. Ən qədim abidələrdən biri olan bu məscidimizin yenidən bərpası, yəni unudulmağa üst tutmuş olan bu abidənin yenidən bu möhtəşəm bir şəkildə bərpası rayonumuz üçün, hətta Respublikamız üçün böyük bir hədiyyədir və ibadət əhli üçün də gözəl bir hədiyyə olaraq qiymətləndirilir. Və bir onu deyə bilərəm ki, bu qədər geniş, yəni 3000 nəfərlik bir insanın ibadət edə biləcəyi bu məscidin bərpası
bizim üçün böyük bir hədiyyədir.